Lənkəranda ağır qəza piyada həyatını itirdi. Çin ordusu Tayvan adası sahillərində hərbi təlimlərə başladı. Meksikada seçki kampaniyasında dekorasiya uçdu, ölənlər var. Meduza sürüsü Qara dənizi Jölə dənizinə çevirdi. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. TV Xəbərin saat 12 buraxılışı ilə studiyada Aysel Məmmətlidir. Bakının əsas küçələrindən biri olan 8 Noyabr prospektinin Yusif Səfərov küçəsinin kəsişməsindən Xəqani Rüstəmov küçəsinə qədər olan hissəsində nəqliyyat vasitələrinin hərəkəti dayandırılıb. Aparılacaq təmir işlərindən əlaqədar daha ətraflı məlumatı isə bizə həmin ərazidə olan əməkdaşımız Nəzrin Elxan çatdıracaq. Salam, buyurun, eşidirik sizi. Salam Aysələr, vaxtınız xeyir. Bəli, qeyd etdiyiniz ərazidən ən son xəbərləri diqqətinizə çatdırıram. Bugün saat 8:00-dan etibarən 8 Noyabr prospektinin Yusif Səfərov küçəsi ilə kəsişməsindən Xəqani Rüstəmov küçəsinə dək olan hissəsində təmir işləri 29 may saat 22:00-dək görüləcək və bununla əlaqədar nəqliyyat vasitələrinin hərəkəti tam məhdudlaşdırılıb. Zığ şossesi istiqamətində 9.7 kilometrlik avtomobil yolunun 1.4 kilometrli hissəsində orta təmir işləri aparılır. Avtomobil yolunun örtüyünün üst qatı yenilənir və sözü gedən ərazidə yeni velosiped zolağı da yaradılacaq. Ərazi velosiped zolağı üçün bufer zona salınacaq. Yolun hərəkət hissəsində isə 3 avtomobilin və 1 ictimai nəqliyyat vasitəsinin, yəni avtobusların hərəkəti üçün eni ümumilikdə 13.5 metr olmaqla 4 zolaqlı yolun salınması nəzərdə tutulub. Aparılan təmir işləri zamanı 1.2 metr bufer zona və 1.5 metr velosiped zolağı yaradılacaq. Bir məqamda ondan ibarətdir ki, burada piyadaların sərbəst hərəkəti üçün yeni zolaq salınacaq. Aldığımız məlumata görə isə nəzərdə tutulan en 1.8 metrdir. Lakin ərazinin reliefinə uyğun olaraq mövcud şəraiti nəzərə almaqla piyada zolağının eni 5-6 metrə qədər enləndirilə bilər və təmir müddətində yol üzərində kommunikasiya xətlərinin də yenilənməsi planlaşdırılıb ki, artıq bir neçə işlər bununla əlaqədar görülüb və qazıntılara başlanılıb. Gördüyünüz kimi işıq dirəklərinin bir neçəsində yer dəyişmə təyin olunub və işlərin bir həftə ərzində tam yekunlaşması nəzərdə tutulub. Sürücülərin isə təmir müddətində sözü gedən ərazidə rahat və maniyyəsiz hərəkətinin qarşısını almaq məqsədi ilə paralel olan bu əraziyə dənizkənarı avtomobil yolundan istifadə etmələri tövsiyə olunur. Həmçinin sürücülərdən qeyd olunan müddət ərzində sözü gedən hissədə hərəkətdə olarkən diqqətli olmaları, yol hərəkət qaydalarına riayət eləmələri və ərazidə quraşdırılmış müvəqqəti yol nişanlarının tələblərinə uyğun şəkildə davranmaları Azərbaycan Avtomobil Dövlət Yolları Agentliyi tərəfindən xahiş olunubdur. Bir daha qeyd eləmək istəyirəm ki, bu yolla paralel istiqamətində də Cavanşir körpüsünün tikintisi paralel aparılır və bu səbəbdən yolda bəzi tıxac yarana bilər. Ona görə də sürücülərdən qeyd olunan müddət ərzində sözü gedən hissədə hərəkətdə olarkən diqqətli olmaları və yol hərəkət qaydalarına tam şəkildə riayət eləmələri, ərazidə quraşdırılmış müvəqqəti yol nişanlarının tələblərinə uyğun şəkildə davranmaları xahiş olunub. Mənim bu saata çatdırmaq istədiyim xəbərlər bundan ibarət idi. Buyurun, söz yenidən sizdədir. Çox sağ olun Nəzrin, ətraflı məlumata görə sizə təşəkkür edirik və mövzunu davam etdiririk. Belə ki, sakinlərin təhlükəsiz və rahat hərəkətini təmin eləmək üçün elə həmin 8 Noyabr prospektində piyada körpüsü inşa olunacaq. Bu, Bakıda ilk landşaftlı asma körpü olacaq. Lakin maraqlıdır, bu vasitə insanların hərəkətini nə qədər asanlaşdıra bilər? Müasir təcrübə bəzən əksini diktə eləyir. Süjetimizdə elə məhz bu məqama aydınlıq gətirəcəyik. Sıx avtomobil yolundan istifadə etmədən təhlükəsiz və rahat hərəkəti təmin etmək məqsədi ilə Bakıda ilk landşaftlı piyada asma körpü inşa olunur. Layihə piyada hərəkəti simullaşdıracaq və iki əhəmiyyətli parkı birləşdirəcək. Belə ki, 8 Noyabr prospekti üzərindən Fəvvarələr Meydanı parkına və Dənizkənarı Milli Parka körpü vasitəsilə piyada hərəkət təmin olunacaq. Körpünün layihələndirilməsi yerli mühəndislərlə yanaşı Almaniya və Niderland şirkətləri tərəfindən işlənilib. Piyada körpüsünün uzunluğu 230 metr olmaqla bir aşırımlı layihələndirilib. Piyada körpüsü metal
tir aşırım qurğusundan ibarətdir və bir ədəd pilon dayaqdan vantlar vasitəsilə asılacaq. İşlər keyfiyyətli tikinti və dizayn materiallarından istifadə olunaraq icra edilir. Özümdə piyada təhlükəsizliyi, cazibədar işıqlandırma, rahat hərəkət üçün geniş məkan və cəlb edən atmosferi birləşdirir. Dizaynda işlənmiş landşaft isə piyada hərəkətini gözəl bir gəzinti edəcək. Ekspertlər düşünür ki, sözü gedən ərazi şəhər daxili magistral kimi olduğundan orada piyada hərəkətinin yaz svetoforlu eyni səviyyəli piyada keçidi ya da yerüstü keçidlə təmin etmək olardı. Yeraltı və yerüstü keçidlər insan yönümlü hesab olunmadığından layihəni məqbul hesab etmək olar. Amma hər nə qədər insan yönümlü keçid olsa da belə, bu mənim düşüncəmə görə üstünlüyü maşınlara yenə də verməkdir. Yəni maşınların altından keçən 8 noyabr prospektində axını ayırmamaq məqsədi ilə, axırı dayandırmamaq məqsədi ilə olan bir layihədir. Müasir şəhərlər buna üstünlük vermirlər. Müasir şəhərlər birbaşa olaraq piyadanı prioritet sayaq maşınları ikinci dərəcəyə atırlar, maşınları yerin üstünə və yaxud maşınları yerin altına salarlar. Piyadalar mütləq şəkildə prioritet olmalıdır. Xatırladaq ki, bu iddialı layihənin sorağı əslində 2015-ci ildən gəlirdi. Uzun illər yarımçıq qalandan sonra nəhayət ki, prospektdə yeni memarlıq simvolu uzanacaq. Elmira Səfəddin qızı, İlqar Abdullayev, İTV Xəbər. Ötən il dövlət büdcəsi qeyri-neft qaz sektorunun hesabına təmin edilib. Bunu Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin sədri Tahir Mirkişili deyib. Bildirib ki, 2023-cü ildə Azərbaycana 111,6 milyard manatlıq ümumdaxili məhsul istehsalı proqnozlaşdırılsa da, faktiki rəqəm 123 milyard manat olub. Rəyasət heyətinin sədrin qanunvericilikdə bizə təklif olunmuş versiyadan. Lənkəranda piyadanın ölümü ilə nəticələnən yol qəzası baş verib. Rayon sakini idarə etdiyi minik avtomobili ilə 45 yaşlı piyadanı vurub. Ağır xəsarət alan qadın Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılsa da, onun həyatını xilas eləmək mümkün olmayıb. Faktla bağlı araşdırma aparılır. May 2024-cü il tarixində saat 23:40 radələrində Lənkəran şəhəri Şəhidlər xiyabanı arasında piyada vurma hadisəsi ilə bağlı bir nəfər qadın cinsli şəxs Lənkəran Mərkəzi Xəstəxanasının təcili yardım şöbəsinə daxil olub. Xəstə daxil olarkən obyektiv müşahidə zamanı tənəffüs aktı qeydə olmayıb, arterial təzyiq ölçülməyib, ürək döyüntüsü olmayıb. Həkimə qədər ölüm faktı qeydə alınıb. Meyit aidiyyəti üzrə təhvil verilib. Birinci Qarabağ müharibəsində itkin düşən şəhid Zahid Abbasovun qalıqları dəfn edilib. 30 ildən sonra tapılan və kimliyi müəyyən edilən şəhid doğulduğu Lerik rayonunda torpağa tapşırılıb. Vida mərasimdə kənd sakinləri, şəhid ailələri, qazi və veteranlar iştirak ediblər. Şəhid Zahid Abbasov 1993-cü ildə həqiqi hərbi xidmətə yola düşür. Döyüş yolu isə Kəlbəcərin Murovdağ silsiləsindən keçir. Ailəsi onunla sonuncu dəfə elə həmin ilin aprelində əlaqə qura bilir. Bundan sonra Zahiddən heç bir xəbər ala bilmirlər. Yalnız 30 il sonra onun Gəncədəki Şəhidlər Xiyabanında naməlum şəhid kimi dəfn olunduğu aşkarlanır və kimliyi müəyyən edilir. 1993-cü ildə martın 20-si Nərimanov rayonundan gedib, Perik Şükürə, Perik Şükürdən də aparıblar Acgəndə. Dövlətimizin zəhmətindən, onların nəticəsində tapıldı. Bizim də gözümüz yoldan çəkildi. Şəhid Zahid Abbasovun nəşinin qalıqları doğulub boya başa çatdığı Lerikin Laman kəndində ailəsinə təhvil verildi. Şəhidlə vida mərasimində kənd sakinləri, şəhid ailələri və veteranlar iştirak edirdi. Vida mərasimindən sonra şəhidin nəşinin qalıqları kənd qəbirstanlığında torpağa tapşırıldı. Rəhman Məlikov, Aysən Ələkbərova, İTV Xəbər, Lerik. Birləşmiş Krallıq növbədən kənar seçkilərə gedir. Bunu Başnazir Rişi Sunak açıqlayıb. Sunak ölkədə ümumi seçkinin iyulun 4-də keçiriləcəyini bildirib. Hökumət başçısının sözlərinə görə Birləşmiş Krallığın gələcəyinin necə olacağına qərar vermək vaxtı çatıb. Müxalif Leybalistlər Partiyasının lideri Kir Starmer isə deyib ki, mühafizəkarlar daha 5 il qazansa, krallıqda heç nə dəyişməyəcək. Seçki qərarı ölkədə təəccüblə qarşılanıb. Maraqlısı odur ki, qərar ölkədə inflyasiyanın normala döndüyünün açıqlandığı gün elan edilib.
Meksika prezidentliyinə namizəd Jorge Maynesin seçki kampaniyası zamanı dekorasiya divarı uçub. Nəticədə 9 nəfər ölüb, 80 nəfər yaralanıb. Hadisə San Pedro Garza Garcia şəhərində baş verib. Güclü külək nəticəsində konstruksiya dağılıb. Hadisə yerində xilas edicilər işləyir. Yaralılar arasında Jorge və komandası da var. Onların vəziyyətinin yaxşı olduğu və xəstəxanada müalicə aldıqları bildirilir. Helikopter qəzasında həlak olan İran prezidenti Seyid İbrahim Reisi bugün doğulduğu Məşhəd şəhərindəki İmam Rıza mavzəleyində dəfn olunacaq. Ötən gün Tehranda mərhum prezident və onunla birlikdə qəzada həlak olanlarla vida mərasimi keçirilib. Mərasimdə müxtəlif ölkə prezidentləri, baş nazirləri, xarici işlər nazirləri, nazir müavinləri, parlament sədrləri və beynəlxalq təşkilatların rəsmiləri iştirak ediblər. Qeyd edək ki, İran prezidenti İbrahim Rəisi və rəsmi şəxslərin olduğu helikopter mayın 19-da qəzaya uğrayıb. Hadisə nəticəsində İran prezidenti İbrahim Rəisi və Xarici İşlər Naziri Hüseyin Əmrallahyan daxil olmaqla helikopterdəki bütün şəxslər həlak olublar. İsrailin Qəzza zolağına təcavüzü dayandırılmasa dünya yeni münaqişələrlə üzləşə bilər. Bunu Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan bildirib. O deyib ki, Qərb dövlətləri İsrailin baş naziri Benjamin Netanyahu-nu dəstəklədikcə Fələstində münaqişə davam edəcək. Batılı güclər tüm şımarıqlığına və pərvasızlığına rağmen Netanyahu-nun arxasında durduqca Filistində katliamların önünə geçiləməz. Netanyahu kendi siyasi ömrünü uzatmak için antisemitizmi körüklüyor, kendi vatandaşlarının güvenliğini tehlikeye atıyor. Böyle devam ederse, açık söylüyorum, dünyamız yeni çatışmalara gebedir. Rusiya Silahlı Qüvvələri Baş Qərargah rəisinin müavini Vadim Şamarin saxlanılıb. Silahlı Qüvvələrin Rabitə Baş İdarəsinin rəisi vəzifəsini icra edən generalın evində dələduzluq iddiası ilə bağlı cinayət işi üzrə axtarış aparılıb. Məlumata görə Vadim Şamarin dindirilmək üçün Rusiya İstintaq Komitəsinin Baş Hərbi İstintaq İdarəsinə aparılıb. Çin ordusu Tayvan adası sahillərində 20 yaşlı hərbi təlimlərə başlayıb. Birgə qılınc adlı 2 günlük təlimdə əsas diqqət dənizdə və havada birgə döyüş qabiliyyətinin və patrul fəaliyyətinin gücləndirilməsinə, döyüş meydanında hərtərəfli nəzarətin birgə ələ keçirilməsi və əsas hədəflərə dəqiq zərbələrin endirilməsinə yönəldilib. Eyni zamanda bildirilir ki, hərbi təlim Tayvanın müstəqilliyi, separatçı fəaliyyətlərə güclü cavab, Çinin daxili işlərinə müdaxilə etmək və təxribat törətmək istəyən xarici qüvvələrə sərt cavabdır. Çinin Harbin şəhərində yaşayış evində partlayış baş verib. Hadisə nəticəsində bir nəfər ölüb, 3 nəfər yaralanıb. İlkin ehtimala görə hadisəyə səbəb qaz balonunun partlaması olub. Partlayış anı hadisə şahidləri tərəfindən lentə alınıb. İTV xəbərə baxırsınız. Həssas qrupların sosial müdafiəsi onların yaradıcı potensialının inkişafına dəstək məqsədi ilə Dünyanın Qayğısına Qal adlı layihə təqdim edilib. Təqdimat mərasimində hökumət rəsmiləri, millət vəkilləri, diplomatik korpus nümayəndələri iştirak ediblər. Onlar istifadəyə yararlı olmayan məhsullardan, eko və biomateriallardan hazırlanan sərgi ilə tanış olublar. Layihə Yaşıl Dünya naminə həmrəylik ilinə həsr olunub və həssas qrupların ətraf mühitin yaxşılaşdırılması prosesində iştirakına yönəlib.
50-yə yaxın əl işləri nümayiş olunur bizim mərkəzimizin foyesində və bu əl işləri uzun müddətdir ki, hazırlanır. Deyə bilərəm ki, ilin əvvəlindən uzun müddətdir ki, əl işləri benefisiarlar tərəfindən hazırlanır və moda nümayişinə gəldikdə, moda nümayişi bugün mərkəzimizin benefisiarları tərəfindən nümayiş ediləcək, həmçinin mərkəzimizdə fəaliyyət göstərən inklüziv könüllər tərəfindən fəaliyyət göstəriləcək. Və sonuncu xəbərimiz Meduza sürüsü Qara dənizi Jöle dənizinə çevirib. Belə ki, Rusiyanın Krasnodar diyarının kurort şəhəri olan Anapa meduzalarının istilasına məruz qalıb. Bununla bağlı şəhər sakinləri sosial şəbəkələrdə video paylaşıblar. İndi isə növbə idman xəbərlərinindir. Həmkarım Fəridə Abdullah artıq studiyadadır. Hər vaxtınız xeyir olsun Fəridə. Hər vaxtınız xeyir olsun Aysel. İndi buyurun növbə sizdədir. Təşəkkür edirəm. Hər vaxtınız xeyir olsun hörmətli tamaşaçılar. ETV İdman efirdədir. Bakıda keçirilən 23 yaşa dək güləşçilərin Avropa çempionatında Yunan-Roma güləşçilərinin mübarizəsinə yekun vuruldu. Qitə birinciliyində uğurlu çıxış eləyən millimiz tarixi nəticəyə imza atıb 3 qızıl, 1 gümüş və 4 bürünc medal qazanan Yunan-Roma güləşçilərimiz 163 xal toplayaraq ilk dəfə komanda hesabında birinci olub. Avropa çempionu olan millimizə növbəti qızıl medalı 82 kg çəki dərəcəsində yarışan Qurban Qurbanov qazandırıb. Həlledici görüşdə Rusiyalı İslam Aliyevlə qarşılaşan Qurban Qurbanov rəqibini 8-2 hesabı ilə məğlub eləyərək fəxri kürsünün ən yüksək pilləsinə qalxıb. Bu, Yunan-Roma güləşçilərimizin 23 yaşa dək güləşçilərin Avropa çempionatında ikinci qızıl medalıdır. Rəqiblərin bəzilərin bir neçə ildir bu çəkidə mübarizə aparır. Əlbəttə gəlib ondan medalı almaq daha çətindir. Çünki artıq o çəkiyə oturmuş idmançıdır. Düşünürəm ki, bütün hisslər müvəqqətidir. Sevincisi də müvəqqətidir. Artıq növbəti hədəflərə, necə deyənlər, fokuslanmaq lazımdır. Növbəti yarışlara hazırlaşmaq lazımdır. Düşünürəm ki, daha böyük arenalar üçün nəinki vaxt çatıb, hətta artıq vaxt ötüb. Bundan əvvəlki illərdə də böyüklər arasında iştirak edib, təcrübə yığıb, medal vermək imkanlarım var. Belə Aysel, ETV İdmanından hələlik bu qədər. Axşam buraxılışımızı da qaçırmayın. ETV Xəbər komandasından da bu saata çatdıracağımız bunlar idi. Sağ olun, salamat qalın.